İndi baxın dostlar, bu göstərdiyim sənədlər Salih Məmmədov gilindir. Azər Afta Yol Dövlət Agentliyi. Qəşəng də bir gengeniş adı var. Adam oxuyanda ləzzət çəkir. Baxın, Yevlaqda cəmaat qalıb örüşsüz, heyvanı notalmağa yer tapır. Yevlaqlı ha, söhbət Kürdəmirdən getmir, Goranboylu Gəncəldən getmir. Söhbət Yevlaqlıdan gedir. Yevlaqlının anası ölsün. Malını, heyvanını otarmağa bir yer tapır. Nailaş qalır. Gəlir Bakıya. Bakıda Salih Məmmədovun qayını Səfiyyə Quliyevi tapırlar. Baxın dostlar. Səfiyyə Quliyevi ilə icarə müqaviləsi bağlayırlar. Yevlaqlılara məxsus olan həmin o 24 hektar ərazidə ki, hansı ki o torpaq Yevlaqlının olmalı idi, hal-hazırda Salih Məmmədov qaynınındır, Səfiyyar Quliyevin, onunla icarə müqaviləsi bağlayır Yevlaqlı, Yevlaq sakini, aparıb öz ərazisində öz heyvanını otarmağa ona pul ödəyir. 24 hektar ərazidir dostlar, 24 hektar, bu əlimizdə geçən bir sənətdir cəmi. Təsəvvür edən ki, Yevlaq ərazisində 24 hektar ərazini alıblar, Yevlaqlılara icariyə verirlər örüş yeri üçün. Yəni, gəl Yevlaqlı, sən burada malı, heyvanı otar. Narahat olma. Sonra da deyirlər ki, kişilər çörək verən deyil. Və verirlər də çörək. Sənə topağı alır, sənə icariyə verir. Səni işləməyə təşviq eləyir. Deyə birdən sən otlanacağı yaxşı saxlayanmazsan, gəlb tutub əlindən alarlar, vermən saxlayın, qarşılığında da mənə bu qədər pül ödə. Və sonra da Siyavuş Novruzov çıxır, deyə ki, gedib bizi söylərlər. Və sən Yevlaqlının əlindən, əlinin hər şeyini tutub alanda, onun torpağını alanda, onun son ümit yerini əlindən alanda, onun öz torpağını özünə satanda, icariyə verəndə, və sən bilmirsən ki, sən söyləyəcəklər, Siyavuş Novruzov. Salih Məmmədov. Neynə məldi cəmat? Başınızda çıxal çəkməlidir. Diz çöküb qabağınızda anlını yerə vurmalıdır. Ətəyinizi öpməlidir bu millət. Ki, sağ olun, atanız rəhmətə. Biz o torpağı saxlaya bilmirdik, bizim torpağı siz saxladınız. Bu da ölkədə vəziyyət.